Salam, Rusiyada saxlanılan Azərbaycanlı jurnalist Fuad Abbasovun daha bir səs yazısı yayıldı. Səs yazısında Fuad hələ də nəyə görə həbsdə saxlandığını, Azərbaycana deportasiya olunmadığını bilmədiyini dedi. Moskva vilayətinin Karalyov şəhərində yerləşən miqrantlar üçün xüsusi saxlama məntəqəsində saxlanılan Azərbaycanlı jurnalist Fuad Abbasov haqda çıxarılan deportasiya qərarı hələ də icra edilməyib. Fuad Abbasovun ailəsinin verdiyi məlumata görə buna etiraz olaraq başlatdığı aclıq aksiyasını 4 gündür ki, davam etdirir. Məlumata görə jurnalistin səhhəti, qərarın niyə icra olunmadığı və hələ də orada saxlanmasının səbəbi barədə ailəsinə dəqiq məlumat verilmir. Фуад Аббасов говорит, я продолжаю акцию голодовки в связи с незаконным лишением свободы. Мое содержание, центр временного содержания иностранных граждан продолжается. Причину я до сих пор не знаю. Никто мне об этом ничего не говорит. Поэтому акция голодовки продолжается и не будет прекращаться, пока меня не отпустят на свободу, или домой к семье, или обратно в Азербайджан. Әзіхан бәтендәр, Фуад Аббасовды сізгені нарат әлиян. Мәлім, азылық акциям давам әлиет, чүнкі үндіяна қадар гейри-қануни оларак азадлықдан мәхрум әділмішім, вә бу азадлықдан мәхрум әділмейімін сәбәбіні әлі де мәне heç kim demir. Və mən tələb edirəm ki, ya Azərbaycana geri göndərsinlər, ya da Moskvada ailəmin yanına gəlməyimə icazə versinlər. Çox təəssüf olsun ki, nə o, nə də bu qərar həyata keçirilmir və məni qeyri-qanuni olaraq Rusiyada azadlıqdan məhrum etməyə davam edirlər. Sadəcə olaraq bunu sizə çatdırmağa istədim. Sağ olun. Xəzərin Maşqala limanındakı tankerdə partlayış baş verib. Bu məlumatı Rusiya Federal Dəniz və Çay Nəqliyyat Agentliyi yayıb. Partlayış tankerdən neft məhsulunun ötürülməsi zamanı olub. Maxaçqalada dəniz ticarəti limanında tankerlərdən birində güclü partlayış baş verib. Məlumata görə hadisə zamanı 3 nəfər ölüb. Səhər saat 4 radələrində baş vermiş insident nəticəsində 2 nəfərin xəsarət aldığı, daha 3 nəfərin itkin düşdüyü bildirilirdi. Son məlumata görə itkin düşənlərdən 3-ünün də meydi tapılıb. Partlayışdan sonra tankerdə yanğın başlayıb. Partlayışın hansı səbəbdən baş verməsi hələ dəqiq məlum deyil. Hazırda tankerdə qəzadan sonra neft məhsullarının axması halının olmadığı qeyd edilir. Azərbaycan Respublikasının prezidenti İlham Əliyev iyunun 11-də ATƏT-in Parlament Assambleyasının prezidenti Georgi Caratelini qəbul edib. Söhbət zamanı Ermənistan, Azərbaycan, Dağlıq Qarabağ münaqişəsinin həlli və əməkdaşlığın perspektivləri ilə bağlı məsələlər ətrafında fikir mübadiləsi aparılıb. Azərbaycan, Türkiyə və Gürcüstan müdafiə nazirləri sabah Qəbələdə görüşəcək. Görüşdə üçtərəfli formatda əməkdaşlığın inkişaf etdirilməsi, regional layihələrin təhlükəsizliyinin təmin olunması barədə fikir mübadiləsi aparılacaq. İyunun 12-də Qəbələ şəhərində Azərbaycan Respublikası Müdafiə Naziri General-Polkovnik Zakir Həsənov, Türkiyə Respublikası Milli Müdafiə Naziri Hulusi Akar və Gürcistanın Müdafiə Naziri Levan İzori arasında üçtərəfli görüş keçiriləcək. Müdafiə Nazirinin verdiyi məlumata görə görüşdə üçtərəfli formatda əməkdaşlığın inkişaf etdirilməsi, regional layihələrin təhlükəsizliyinin təmin olması və bir sıra digər məsələlər barədə fikir mübadiləsi aparılacaq. Amerika WikiLeaks saytının yaradıcısı Julian Assange-ın ekstradisiyası üçün Böyük Britaniyaya rəsmi müraciət edib. Assange-ın ABŞ-a təhvil verilib-verilməməsi isə sabah məhkəmədən sonra məlum olacaq. Amerika Birləşmiş Ştatları WikiLeaks saytının yaradıcısı Julian Assange-ın ekstradisiyası üçün Böyük Britaniyaya rəsmi müraciət edib. Məlumata görə, Assange-ın ABŞ-a təhvil verilib-verilməyəcək isə sabah məlum olacaq. Məhkəmə prosesinin Assange-ın saxlandığı Belmarsh həbsxanasında baş tutması gözlənilir. Xatırladaq ki, ötən həftə 47 yaşlı Assange-ın səhhəti pisləşib və o, həbsxananın müalicə müəssisəsinə köçürülüb. Vəkilləri onun əqli vəziyyətinin də yaxşı olmadığını bildirirlər. Səhhətinə görə Assange mayın 31-də baş tutan məhkəmə iclasında da iştirak edə bilməmişdi. Bakının Sabunçu rayonunda ümumi sahəsi 100 kvadrat metr olan bir mərtəbəli 4 otaqlı evin yanar konstruksiyaları və ev əşyaları bitişik, ümumi sahəsi 40 kvadrat metr olan talvar yanıb, yanğın zamanı bir azyaşlı uşaq dünyasını dəyişib.
Bakının Sabunçu rayonunda ümumi sahəsi 100 kvadrat metr olan bir mərtəbəli 4 otaqlı evin yanar konstruksiyaları və ev əşyaları, bitişik ümumi sahəsi 40 kvadrat olan talvar yanıb. Fövqəladə Hallar Nazirliyinin verdiyi məlumata görə, yanğının kəşfiyyatı zamanı 2018-ci il təvəllüdlü Ağa Mirzəyeva Zibeydə Elxan qızının yanmış meydi aşkarlanıb, yanğın zamanı bir nəfər xəsarət alıb. Yaxınlıqdakı tikillər yanğından mühafizə olunub, yanğın yanğından mühafizə bölmələri tərəfindən söndürülüb. Hadisə ilə əlaqədar müvafiq qurumlar tərəfindən tədqiqatlar aparılır. Bax belə, bugünlük və bu saatlıq bizdən bu qədər. Sabah görüşmək ümidi ilə hələlik.